Yerə doğru 440 metrdən 990 metrədək diametri olan potensial təhlükəli asteroid uçur. NASA-nın verdiyi məlumata əsasən, 163373 nömrəli səma cisminin bizim planetimizin yaxınlığından 2020-ci ilin fevralında keçəcəyi gözlənilir. Bildirilir ki, asteroid yerə fevralın 15-də maksimum yaxınlaşacaq. Bu asteroid 1995-ci ilin oktyabrında aşkar edilib. O, yerin orbitindən keçən potensial təhlükəli səma cisimləri Apollonlar qrupuna daxildir. Növbəti dəfə yerin yanından asteroid 2075-ci ildə keçəcək.